Səhiyyə Nazirliyi hamilə qadınların vaksinasiyası məsələsinə aydınlıq gətirib. Bildirilir ki, koronavirusun daha yoluxucu delta ştamının gündəmdə olması virusdan daha ciddi mübarizə aparılmasını zərur eləyir. Bundan əlavə, mövsümlə əlaqədar havanın dəyişməsi də epidemiyanın daha geniş yayılması riskini artırır. Ona görə də hamilə qadınların da peyvənd olunması tövsiyə edilir. Səhiyyə Nazirliyinin Elmi Tibbi Şurası risk qrupuna daxil olan hamilə qadınlara yaşı 35-dən yuxarı olanlar, piylənmə, diabet, hipertensiya, böyrək və qaraciyər xəstəlikləri, autoimmun sistem xəstəliklərindən əziyyət çəkənlərə, çoxdöllük və s. xroniki xəstəlikləri olanlara hamiləliyin 12 həftəsindən sonra Pfizer vaksini ilə peyvənd olunmağı tövsiyə edir. Risk qrupuna daxil olmayan hamilə qadınlar da hamiləliyin 12 həftəsindən sonra yazılı razılıqları əsasında Pfizer vaksini ilə peyvənd oluna bilərlər. Hamilə qadınlar peyvənd olunduqda onların əks göstəriş sertifikatı vaksin sertifikatı ilə əvəzlənəcək.